Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 23 noyabr tarixli 739 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında dövlət qulluğunun inkişafına dair 2019-2025-ci illər üçün strategiyanın fəaliyyət planının 8.10.1. tapşırığının dövlət qulluqçuların etik davranışı mövzusunda təlimlərin keçirilməsi icrası ilə əlaqədar Bərdə rayon İcra Hakimiyyətinin başçısı aparatında şəhər və kənd inzibati ərazi dairələri üzrə nümayəndəliklərində çalışan dövlət qulluqçularına İcra Hakimiyyəti tərəfindən 23 oktyabr 2025-ci il tarixində İcra Hakimiyyətinin inzibati binasında dövlət qulluqçularının etik davranışı mövzusunda təlim keçirilib. Keçirilmiş təlimin əsas məqsədi dövlət qulluqçularının etik davranışı qaydaları haqqında Azərbaycan Respublikasının qanuni xidmət fəaliyyətləri dövründə daim rəhbər tutmaq və qanunun əsas məqsədlərinə, qanunda göstərilən etik davranış qaydalarına əməl etmək və bu sayədə bilik və bacarıqlarını təkmilləşdirməkdir. Dilbər Vüqar qızı, Bölgə TV.